Mesele neden ibarettir? Mesele sözsüz ki Azerbaycan segmentinde mətbuatda bunu çok şişirdilmiş şekilde Azerbaycan tarafının türettiği kimi kaleme vermeye cəhd edən kuvvetler mevcuttur. Olsaydı çok sevinirdim. Ona göre ki Azerbaycan Yukarı Qarabağ, Ağdərə, Əsgəran, Xocavənd, Xocalı ve Xankəndi Azerbaycan ərazisidir. Azerbaycan ərazisində olan bütün qeyri-qanuni hərbi birləşmələr nəinki təsadüfi partlayış nəticəsində veya yangın nəticəsində elə birbaşa antiterror əməliyyat nəticəsində oradan təmizlənməlidirlər. Çoxdan da həyata keçirilməlidir. Sözsüz ki, Rusiya özlərinə götürdüyü öhdəliyi yerinə yetirmir Ermənistanla beraber olarak. Bu gün problem olarak kalır. Ama bunun arkasında görünür ki, Azerbaycan ya da Zəngəzura gedirik, Göygölə giririk, az qala Yerevan'da çay içirik anlamına gələn büyük bir təbliğat kampanyası, bir troll maşını var idi, təbliğat kampanyası idi. İndi də buna bənzər hadisələr, hatta nə baş verirsə, o dəqiqə, hadi bu dəqiqə Azerbaycan girir, orada Rus ordusu olan yerde büyük bir əməliyyat keçirəcək, təşkilat əməliyyatlar həyata keçirəcək və yaxud da antiterror əməliyyatlar həyata keçirəcək. Ha, biz bunların keçirilməsinin tərəfdarıyıq və arzu edirik ki, Azerbaycan hakimiyyəti bu antiterror əməliyyatı günü sabah keçirsin, biz de o prosesdə iştirak etməyə hazırıq. Ama prosesdə iştirak etmək üçün de mütləq orada Azerbaycan ərazisində qeyri-qanuni daxil olmuş qanunsuz hərbi birləşmələrin ən böyüğü, yani Rus imperiyasına aid olan işğalçı qüvvə Azerbaycandan çıxarılmalıdır. En azından bunun çıxarılması barədə rəsmi nota verilməlidir ve beynəlxalq diplomatiyanı işe salarak müdafiə yolu özümüzə dəstək axtarmalıyıq. Yani koalisiya yaratmalıyıq ki biz buradan necə ki Ukrayna öz ərazisindən işğal olunmuş ərazilərindən çıxardı. Buradan da çıxartmaq üçün Azərbaycan tərəfi müəyyən addımlar atmalıdır. Bu məsələ başqa cür. Qaldı ki oradakı yangın məsələsi. Mən çox da təsadüf hesab edə bilərəm bunu. Çünki hər bir posta müəyyən mənada yangın baş verə bilər. Yangın nəticəsində bu yangın ola bilər və mümkündür ki hər şey məhv olsun. Bu qədər də hər şey məhv olma ehtimalı biraz az görünür. Çünki bu biraz şişirilmiş. Yangın baş veribsə və ölü yoxdursa, maksimum yaralı varsa, bu yaralılar müəyyən yangın söndürmə əməliyyatına iştirak ediblər sözsüz ki. Bu bir. İkincisi, hətta baş verilənlər doğrudursa, yəni bu yangın baş verib və məhv edilibsə, bu bizim üçün yaxşı hadisədir. Ona görə ki, ən azından Azərbaycanı təhdid edən bir qeyri-qanuni hərbi birləşmənin yerləşdiyi, qrupu yerləşdiyi bir məntəqə məhv olub aradan çıxıb. Azərbaycan oranı əgər dronla vurursa, vursun çox gözəl. Mən arzu edərdim ki, bax, biz 44 günün müharibədə Xankəndində və Şuşada yaşayış binaları deyil, mülki obyektləri deyil, hərbi obyektləri dronlarla vurmuşuq. Yəni biz bunu Şuşada əməliyyat keçirmişik, biz dron əməliyyatları. Orada müəyyən hərbi obyektləri, yəni onların tanklarını, toplarını oradan vurup sıradan Fəhmi çıxartmış. bəy, sizə suallarım Burada da olacaq. olsun. Bəli. Mümkündürsə bir az uzağa əyləşərdiniz, çox az. Başüstə. Təşəkkür, əla. Fəhmi bəy, bəli, siz yəni istisna etmək olmaz ki, doğrudan da nə bilim, yanğındır da baş verib, elə deyilmi? Məsələn, Ukraynada tez-tez deyir ki, yanğındır da, siqaretdə görə yan siqaret az çəksinlər vəsairə. Biraz mənə bu Ukraynanı xatırlatdı. Kırım'da yaxud başqa yerlerde Rusya arasında. Çankoy'da böyle yangınlar baş verir. Sigeri Bəli, yatacak. siqaret bəli. Ama gələk siz herhalde Ağdərədə xidmət etmişsiniz, döyüşlərdə iştirak etmişsiniz. Zəhmət olmasa mənə biraz ərazini izah edərdiniz və orada hal-hazırda nə qədər Rusya kontingenti yerləşir, kontingentinin nə deyirlər onlar, məntəqəsi yerləşir və mümkündürmü ki, orada belə deyək, Azərbaycan tərəfi məsələn dronla ya necəsə neytrallaşdırma yaxud antiterror əməliyyatı keçirsin və Rus kontingentinin yaxud Rusiyanın bundan xəbəri olmasın yaxud dəstəyi olmasın. Buyurun. Əvvəl qeyd edim ki, Rusiya Yəni bu biz hadisələr hipotetik sualdır. Biz demirik ki, məhz belə bu olub. hadisə Sadəcə başa münasibətdir. düşməyə çalışırıq. Bəli.
Bugün ilk defa olarak uzun zamandır susan Rusya işgalci kuvvetlerinin mətbuat katibi, yani Müdafiye Nazirliği, Rusya Müdafiye Nazirliği bildirib ki, Şuşa rayonu arasında insident baş verib. İnsident baş verib, onlar Ağdərə demirlər. Şuşa rayonu arası deyirlər, rayon arası deyirlər. Ve insidentin hansı, arada telafat yoktur, yani ölenler yoktur. Ama insidentin ha tarafta nece baş verdiği barədə araştırma aparılır. Yani bugün Rusya təqribən 1-2 saat bundan evvel, yani bir saatten de az bir müddet, yani bir çok müddette böyle bir elan verip herhalde bu yangınla alakadar mesele kimi görülür. Ama Yani bu bilmiyorlar. Rusya Müdafiye Nazirliği malumat verip Yani yoksa bunu bu Rusya Müdafiye Nazirliği yazıp bugün ki belə hadisə, nəsə baş verir, insident baş verir. Demir ne baş verdiğini. Şuşa rayonu arasında ve sülh məramlı qüvvələr bu onların diliyle deyirəm. Allah eləməsin, onlar söz məramlı ola bilməz. Orada araşdırma aparır. Nəticəsi barədə məlumat verəcək. Çox güman ki, yaxın gələcəkdə Azərbaycana qarşı yeni bir ittiham Rusiya irəli sürmüş olacaq. Çünki bilirsiniz, son zamanlar Rusiya-Azərbaycana münasibəti biraz Ermənistanla fərqlidir. Həmişə belə olub, indi. Qaldı Ağdərə, bəli, biz Ağdərədə döyüşmüşük, təqribən Ağdərənin bütün ərazilərində döyüş əməliyyatları həyata keçirmişik. Bu gün Rusiyanın ümumiyyətcə özünün nəzarət altında ərazilərdə 30 ədəd nəzarət məntəqəsi yerləşir. Bunların nəzarət məntəqələri var. Bunlar Ağdərə, çoxu Ağdərə rayonu arasında, yəni Ağdam, Ağdərə ve Tərtər rayonu arasında Şuşa istiqamətində, Laçın istiqamətində, xüsusən Kəlbəcər yolu üzerinde yerleşirler. Yani imumən Rusiyanın 30 nəzarət məntəqəsi var. Bunlardan səhv etmirəmcə Ağdərə rayonunda hardasa 6 ve 7'si düşməlidir. Yani mən bunu səhv edə bilərəm, üzr istəyirəm, çünki dəqiq hesablamamışam. Bu əraziden Azərbaycan tərəfi antiterror əməliyyatı keçirə bilərmi? Sözsüz ki, piyade əməliyyatın keçirilməsi məsələsi üçün, yani texnikayla, əskərlə keçərək həmin ərazidə qeyri-qanuni hərbi birləşmələrin təmizlənməsi Rusiyanın razılaşdırmadan qeyri-mümkündür. Yani bunu qabaqcadan qəbul etmək lazım. Çünki birinci növbədə Azərbaycan Rusiyanın dayandığı o məntəqə ilə rastlaşacak, postlara rast gələcək və orada mütləq qarşı durma ehtimalı Rusiyada belə bir bəhanə hər zaman lazım ola bilər. Ama Azerbaycan tarafı dronlarla veya da başka elektron vasitelerle, elektron muharebe vasitelerle o arazilerde yerleşen Ermenilerin hərbi birleşmelerine ait olan hərbi texnika ve sursatın sıradan çıxarılması əməliyyatını həyata keçirə bilər mi? Mən belə gəlir ki, bu əməliyyatı keçirmek lazımdır ve müəyyən addımlar atıla bilər. Bu barədə yani insan tələfatına maksimum getmeden orada olan uçotda olmayan da Azerbaycan hakimiyyəti tarafından nezarette değilse orada dayanıbsa Azerbaycan Müdafiye Nazirliği hesabatında yoksa bu tank demeli o tank məhv edilməli. Ermənilərin tankı ola bilməz. Yani burada çünkü Ermənilər Azerbaycan arasında kanunsuz tank saxlaya. Yani burada Azerbaycan tarafı kifayet kadar bir müdrik yani çok ağıllı adım atabilir. Azerbaycan tarafının böyle bir imkanları var mı, teknoloji imkanları? Bu vardır. Azerbaycan tarafında kifayet kadar müasir teknolojiye cevap veren Türkiye'nin ve İsrail'in istehsal ettiği döyüş imkanlarına malik ve karşı tarafın keşfiyat ve mahvetmesine teknikasını mahvetme imkanlarına sahip ve teknoloji imkanları Azerbaycan maliktir. Bu bizim için doğrudan gurur mənbəyidir olması. Belə ola bilər, ama bunun da Azerbaycan hakimiyyəti siyasi qərar verə bilər mi? Bak, bu benim için çok ciddi məsələdir. Yani Azerbaycan tərəfinin, Azerbaycan hakimiyyətinin son zamanlar bilinçlə danışdığını nəzərə aldıqda fikirləşirsən ki, gün bir gün ola bilər, belə qərar da verə bilər. Əgər Azerbaycan tərəfi imki qərar versə ki, biz inteqrasiyamızı hara gedirik? Yani ətrafında bir koalisiya formalaşarsın. Azerbaycan'ın bu meselede şansları var. Çünkü Azerbaycan bu şanslardan səmərəli istifadə etmeye Yani hazırdır. eğer Şimdi Bakı üzülsün, cümlemi bitireyim. Azer
Azərbaycanın bu hər hazırda yuxarı Qarabağda da Rusiya ilə qarşı qarşıya durmaq şansları üçün beynəlxalq koalisiya əldə etmək imkanları var. Bu İran probleminə görə Amerika Birləşmiş Ştatları, İsrailin, Türkiyənin və digər maraqlı dövlətlərin konsepsiyası var ortalıqda. Yəni bunları diqqətə almaq lazımdır. Buyurun Sevinç xanım, fikriniz deyin. Yəni mənim üçün göstərici o olacaq ki, əgər biz Rusiya tərəfindən çox qıcıqlı, qəzəbli reaksiya görsək, bu deməkdir ki, Rusiyanın iştirakı olmadan doğrudan da antiterror əməliyyatı keçiririk. Əgər susma olacaqsa, araşdırılır deyiləcəksə, mən Maria Zaxarovanın da bir məlumatına rast gəldim. Görüm, onu oxuyum. Deməli, XİN nümayəndəsi Moskvanın reaksiyasının necə olduğunu oxuyayım əvvəlcədən, əgər mümkünsə. Deməli, Müdafiə Nazirliyi hadisənin baş vermə şəraitini araşdırır. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova bildirib. Amma bu başqa hadisədən gedir söhbət. Bu bayaq dediyim ki, martın 18-də Zəngəzurda ermənilərin Sünix adlandırdığı bölgədə oradakı rus hərbçisinin yaralanması ilə bağlı və Maria Zaxarova deyir ki, biz araşdırmanın nəticəsini gözləyirik. Bu nəticələr çıxan kimi ona qiymət verə biləcəyik. Ruslar ölmüşlər. Bəli, amma bu Şuşa ərazisində orada siz nə gördünüz? Orada nəsə bir kim nə ixtiyar var? Azərbaycan məsuliyyət daşıyır. Belə şeylər yoxdursa, hayır, demək ki, bu şey yoxdur. Sadəcə olaraq Sevinç xanım, bax mən onu tapıb sizə də göndərə bilərəm. Sadəcə olaraq yazır burada ayın bu gün neçəsi de 23-də 19-da saat 19-da Rusiya Sülh Məramlı Qüvvələrinin Nagorno Qarabağda haqqında məlum. Onu mən sizə göndərərəm. Ona görə də bu məsələn saat 19:41-də də hətta məlumat verilib. 19:41-də yox, 19-da. Saat 19-da yayılıb məlumat. Mən efirə çıxmamışdan əvvəl mətbuatı izləyirdim, o sağa sola baxırdım, onda qarşıma çıxdı. Mən sizə onu göndərdim. Heç bir şey yox, sadə ümumi sözlərdir. Nə qədər mina təmizləyiblər axırda, nə ediblər, eliblər. Sadəcə olaraq bir də Şuşa rayonu ərazisində, Şuşa ərazisində insident baş verdiyini və bu insident araşdırıldığı barədə məlumat gedib. Mən bunun məlumatının Azərbaycanın xeyrinə veriləcəyini cavabını düşünmürəm. Qaldı Zəngəzurda deyilən hadisə, ermənilərin deyilən Sünikdə olan hadisə. Orada Azərbaycan əskəri yoxdur. Bunu tam səmimiyyətlə deyirəm, açıq deyirəm. Orada nə insident baş vermişsə, o sözsüz ki, ruslarla ermənilər arasında vermiş hadisə, baş vermiş hadisədir. Baxmayaraq ki, çox təəssüflər olsun ki, bizim əskərimizi, bizim qənaətimizə görə ruslar vurur, öldürür ermənilərlə. Son ayın hadisəsində biz deyirik ki, bunu ermənilər öldürdü, hansı ki orada ermənilər ölü idi, necə öldürmüşlərdi hadisə yerində. Video göstərilir ki, azərbaycanlılara kənardan ateş açılır və ateş açılan istiqamətdən sonra rus texnikası gəlir hadisə yerinə. Demək ki, bu atəşə açan o texnika ilə gələn hərbi qüvvədir, bu da ruslardır. Biz də onu Ermənistanın üstünə yıxmağa çox rəsmilər, çox həvəslə deyirlər ki, ruslar cavab verə bilmirlər. Əsl cinayətkarın adını çəkməyə hər iki tərəfdə çox böyük qorxu var. Rus oradakını öldürür, oradakı erməni deyir ki, Azərbaycanlı vurub. Rus bu yandakını öldürür, buradakı deyir ki, orada erməni vurub. Rusiya Azərbaycan Ermənistan sərhədində ayın 12 son 4 sentyabrda böyük bir təxribatı oyunu qurur. Hər iki tərəf bir-birinə toqquşdurur, qırır, hərəsindən 80 dəfə, 120 dəfə itki verilir. İki tərəf bir-birini qılır, Rusun adını çəkmək istəyən heç bir tərəf yoxdur. Problemin məsələ bundadır ki, biz nə qədər ki, siyasi rəhbərliklər hadisənin həqiqi günahkarlığını, səbəbkarlığını, bunu oyunu quranların kimlərdən ibarət o oltağa qoymayacaq. Sözsüz ki, problemdə uzaq. Mən sizə bir dəfə Palenikanın mənim özümün şahidi olduğum gördüyü əməllər deyirdim. Bir gün Azərbaycan kəndini qızışdırıb, erməni kəndinə qarşı müdafiə hazırlığı, ikinci gündə erməni kəndini Azərbaycana qarşı, üçüncü bir özünün də təxribatçısı bir güllə atırdı havaya, kəndlər girirdi bir-birinə. Səhərə yoxun ya bir ölü var, ya bir itki var, düşməndir. Qarabağda düşmənçinin toxumları, Palenikanın səhvdiyi toxumların. Bunu Azərbaycanda, Ağdamda, o dövrdə Azərbaycanda, Şuşada yaşamış insanların çoxu. Volskin məni Şuşada güllələmək üçün adam göndərmişdi ki,
Rəhmətli Ramiz Qəmbərov ki, sağ olsunlar, bu Yavər Əzimov ki, onları mənə gecəyə oradan çıxartdı, Arif Paşa. Ki, nə var ama mən gedib orada telefonu da həqiqət danışmışdım, bu təxribatları törədən birində Volsk idi. Təqribən şunası vardı, bu kapitan polisiyada təcili gəldi, dedi ki, indicə xəbər gəldi, aradan çıxartmaq lazım. Fəhimli. Mən demək istəyirəm ki, bunların ilk gündən Rusiyanın məqsədi maksimum tərəfləri nifaq səviyyəsində saxlamaq və sünə nail olmaq. Bak, bunu əvvəlcə biz dərk edə eləyəndən yani, sonra... Fəhmin Bey, siz əvvəldən də dediniz ki... Əvvəlcə o illərdə bunu dərk edənin sayı az idi. Biz deyəndə başa düşürük. Amma indi hamı dərk edir ki, bu sözsüz ki, Rusiyada bunu kim eləyə bilər ki? Bizim Zəngəzur ərazisində bu dəqiqə heç bir şeyimiz yoxdur. Nə əskərimiz var, nə ora iddia edir, nə də ora heç trollarımız danışmır o barədə artıq. Doğrudan trollar da susub. Ya, bu... Yatarının çoğunu. Onlar da ateş açmır artık Fəhmin bu Bey, arada. Ama məsələn, əgər doğrudan da bu bizim tərəfimizdən antiterror əməliyyatıdırsa, doğrudan da biz son bir həftə ərzində İlham Əliyev ilk dəfə olaraq Blinkinə bunu dilə gətirdi ki, orada 10 min qeyri-qanuni silahlı birləşmə var. Az Və deyil. Üstündən, bəli, iki dəfə azından az deyib, amma üstündən bir neçə gün keçir və orada müəmmalı şəraitdə bir partlayış baş, bir yanğın baş verir. Mənbə dövlətin xidmət orqanına yaxın bir mənbədir. Aydındır ki, o xəbər verirsə, o bunu ictimailəşdirmək üçün xəbər verir. Çünki bizim aramızda da biraz söhbət oldu ki, bu bizim dövlət marağına lazımdır mı? Bəlkə biz susaq üstündən keçər. Çox üstünə getməyək. O, davam etsin, sonra tanışarıq o. Amma görsənən odur ki, hər halda bunu, bu mənbələr xəbər verirsə, onlar əksinə bunu ictimailəşməsini istəyirlər. Əgər doğrudan da bu antiterror əməliyyatıdırsa Azərbaycan tərəfindən, bizim ərazimizdir, orada olan silahlı birləşmələr qeyri-qanunidir və kimsə siqareti pis çəkib və partlayıb və doğrudan da sürsatı yanar. Gəlin, bunun buna üçün siyasi çəkili nə deyil. Ola bilər? Bəli, nə ola bilər növbəti addımlar? Cavab verəcəm. Arif bəyə də salam verirəm. Üzürsəm Arif bəy, bir neçə dəqiqədə imkan verir mi? İndi Arif sizə imkan düşünür. Demək ki, hərbi nöqtəyə nəzərdən bugün Rusiya yuxarı Qarabağdan Azərbaycana qarşı hərbi güc kimi istifadə etmək imkanları minimumdur. Çünki Ukrayna müharibəsi Rusiyanın həqiqətən belini qırıb. Yəni bunun hər cür izahatı mümkündür ki, mən hesab edirəm ki, Rusiya güc tətbiq etmək imkanına malikdir. Hətta Gürcüstan hadisələri baş verəndə, son hadisələr baş verəndə, onların o propaganda maşınları, onların troll maşınları var da bilirsiniz, Smanyanlar, nələr. Bunlar da deyirlər ki, bugün Rusiya Gürcüstana güc tətbiq etmək üçün əskəri yoxdur. Özləri buna etiraf etdilər. Ona görə dedilər ki, biz Tiblisdə də ki, Kiyevdə kimi Peçersk, Lavrov yoxdur ki, ora bomba atmıyor, ora raketlə vurarıq Tiblisi. Yəni əslində bu günləri Rusiyanın Azərbaycan qarşısında hərbi güc nümayiş etdirmə imkanları çox azdır. Bu bir. İkinci, yuxarı Qarabağda olan erməni hərbi birləşmələrin də sayı çox olmağına baxmayaraq, hərbi taktiki güc baxımından Azərbaycan ordusu qarşısında çox zəif bir qüvvə. Əslində, orada olan ruslarla bərabər 25-30 min qüvvə varsa, bu 25-30 min qüvvənin maksimum texnikası, tank, BTR-lərdən ibarət, zirəli texnikadan ibarət, Azərbaycan tərəfindən daha mükəmməl və daha bacarıqlı texnikalar mövcud olur. Azərbaycan hərbi əməliyyatlarla oradan hər ikisini təmizləmək imkanı var, əgər bu koalisiyanı, beynəlxalq koalisiyanı qura bilsə. Bunu çox açıq deyirəm. Azərbaycan bunu hərbi nöqtə, mən bax bura siyasət qatmadan, bir məndən soruşsalar ki, hərbi güc nisbətlərinə görə Azərbaycan bu dəqiqə hal-hazırda Qarabağda olan Rus-Erməni birləşmə bir yeri təmizləyə bilərmi? Bəli, təmizləyə bilər. Buna Azərbaycan ordusunun gücü də çatır, imkanları da var. Həm texniki, maddi imkanları var, həm də ordu bacarığına görə imkanları var. Say hesabına görə də imkanlar, texniki üstünlüyə görə imkanlar, texnoloji üstünlüyə görə də imkanlar. Burada heç kim şübhəsi olmasın. Amma bunu etmək üçün siyasi qərar verilməlidir. Bu qərarın arxasında siyasi iradə dayanmalıdır və koalisiya dayanmalıdır. Yəni beynəlxalq koalisiya dayanmalıdır. Bunu həyata keçirmək üçün yolları isə bayaq adını çəkdik onlardır. Bu bir məsələ. Ona görə mən Rus əsgərinə nə olacaq əgər bu doğrudan da əməliyyat? Sadəcə onlar hədəf seçilməyəcək, elə deyilmi? Hə,
Hedef seçilip Yoxsa nə çıxıb olacaq? gedəcəklər, hedef seçilməyəcəklər. Yəni əslində Azərbaycan tərəfi Yox, mən Rus daha necədir? kontingenti nəzərdə tuturam. Mən də deyirəm, mən Rusiya ya deməli ki Azərbaycanla razılaşmalıdır ki, gəlin sən də köməklə buradakı erməni hərbi birləşməni çıxardaq. Çünki Rusiyanın üzərində öhdəlik var. Oradakı silahlı erməni çıxmalıdır. Ya bunu sən çıxartmalısan, ya mən çıxartmalıyam. Yəni bunu Rusiya ya buna razılaşmalı, ya Azərbaycan deməli ki, da sən də çıxırsan, erməni də çıxır. Burada Azərbaycanın da yani deyə biləcəyi çox şeyler var. Azərbaycanın nəsə Ermənistan ki məsələn niyə istifadə edib Azərbaycanın Ermən Rusiyadan istifadə Azərbaycana qarşı o gün Mirzayanın çıxışlarını diqqət edirsinizsə, amma Azərbaycanın Mirzayandan daha çox faktları var qarşı qoymağa və həqiqətlərdən ibarətdir. Yəni buna görə də Azərbaycan diplomatiyasında daha çevik, siyasi irada daha cəsarətli olarsa, mən şəxsən dəstəkləyərəm bu cür əməliyyatları. Çünkü orası bizim ərazimizdir. Azərbaycan sərhəddindən kənarda heç bir ölkənin ərazisində bir qarış keçmənin tərəfdarı deyilim. Ama Azərbaycan sərhədləri daxilində, beynəlxalq hüququn tanıdığı sərhədlər daxilində, Azərbaycan ərazisində olan bir nəfər silahlı qanunsuz şəxs versə, onun zərərsizləşdirilməsinin tərəfdarıyam və yanındayım. Çünkü bir nəfər, hansı ki bunlar 10 min nəfərlərdir. Bunlar təmizlənməlidir, bunlar silahsızlaşdırılmalıdır, bunlar mülki həyat tərzinə gətirilməlidir. Ondan sonra Azərbaycan əhalisi də orada yaşayan əhali də ora köçməsi təmin olur. Yəni bizim orada vətəndaşlarımız yaşamalıdır. Əlində erməni silahlı dəstə, qeyri-qanuni dəstə Azərbaycan vətəndaşı necə yaşayır orada? Ona görə də mən bir nəfər silahlı qalana qədər Azərbaycan hakimi dövlətinin, hakimiyyətini demeyelim bura, burada dövlətin üzərinə düşür her şey. Hamımız bir yerdə. Azərbaycan dövləti öz ərazisində olan bütün qanunsuz qeyri-bir hərbi birləşmələrin təmizlənməsinə beynəlxalq hüququn verdiği qayda həyata keçirməyə haqlıdır və etməlidir. Çox sağ olun. Kiyevdən hərbi ekspert Ehtiyatlı olan Balkon Fəhmi Naciyev. Minnətdarım Fəhmi Bey. Sağ olun. Sağ Teşekkür ederim. Arif Bey sağ olun. Salam Arif Bey. Hoş gördük. Bizə isə Brüsseldən sabiq səfir diplomat Arif Şahmarlı qoşulur. Təşəkkür edirəm yəni qatıldığınız üçün Arif Bey. Arif Bey, bizim bayaqdan çox maraqlı bir mövzumuz, müzakirəmiz gedir. Bu isə ondan ibarətdir ki, nə baş verir? Acaba bir hansısa doğrudan da silahlı qarşı durmaya mı hazırlıq gedir? Hər halda ermənilərə qulaq assaq, bugün sabah doğrudan da az qala yeni bir hərbi təxribat, nə bilim, provokasiya olacaq. O bir tərəfdən də biz görürük ki, buna inananlar da var, ABŞ. Ağ Ev 2 gün əvvəl John Kirby belə bir çağırış etdi həm Ermənistan, həm Azərbaycana. ABŞ prezidentin təhlükəsizlik məsələsi müşaviri və vəziyyəti deeskalasiyaya çağırdı. Və nəhayət, daha sonra Blinken həm Paşinyana zəng etdi, daha sonra Azərbaycana zəng etdi. Və bu dəfə İlham Əliyevin, bayaq Richard Kazlar, ABŞ-ın sabiq səfiri çox maraqlı bir detal dedi. Mən deyir, adətən görmüşəm ki, Azərbaycan prezident ofisi çox balaca açıqlamalar verir. Bu dəfə çox uzun bir açıqlama idi ki, mən Blinkinə bunları, bunları, bunları dedim. Blinkinin açıqlaması balaca idi. Və heç şübhəsiz ki, Blinkinə deyilən o söz ilk dəfə olaraq publik surətdə özdə ABŞ rəsmisinə İlham Əliyevin deməsi ki, 10 min Qarabağda silahlı birləşmələr var, qeyri-qanuni birləşmələr. Və bir məqamı da deyim, burada bitirəcəm çox uzun olan sualımı. Fransanın da xarici işlər naziri bölgəyə gəlir. Yəni görsənən odur ki, sanki nəyinsə qarşısını almaq üçün. Yeni müharibə mi, təxribat mı, silahlı qarşı durma mı? Sizin fikirləriniz? Hüseyin Xanım, yani bütün bu haberler burada yalnız kalbin diplomasiyası değil, Amerika Birleşmiş Devletleri. Biz İran tarafından çok ciddi tehditler işitirik. Sipahın kuvvelerinin sərhəddə demeli güc yığmasını, hərbi texnikasının cəmləşməsi, demeli Şahid 136'ların istifadəsi təhdidləri var. Yani videolar çəkilir, necə Azərbaycana İranın dronları Azərbaycana uçur və orada belə təhdidi xarakterli çox sayılı videolar yayılır. Mən Telegram kanallarında baxmışam. Sepah demək olar ki, gündə bir neçə dənə video və bu artıq elə belə videolar deyil. Yani konkret olaraq hərbi güc istifadə
təhdidləridir. Hərbi texnikanın belə marşda getməsi, musiqi belə hərbi musiqi ilə müşahidə edilməsi. Bunu göstərir ki, regionda çox ciddi və gərgin vəziyyət yaranıbdır. Əslində, biz deyirik, 10 min silahlının Qarabağda olması. Bunun Mən çox üzr istəyirəm. Mən sizə Ermənistan, Rusiya sualı verdim. Siz mənə İranla cavab verdiniz. Siz hesab edirsiniz ki, İranın da əməliyyatı Ermənistanla bir yerdədirmi? Yoxsa nəyə görə siz Sepah-a keçdiniz? Əminəm ki, burada bütün məsələlər Rusiya ilə İran arasında bu məsələdə uzlaşdırmalar bir mənalı olaraq var. Biz Rusiyanın bu Sepahın güclərinin yığılması və Azərbaycana qarşı təhdidi videoların yayılmasına və qoşun cəmləşməsinlə bağlı bir dənə də etiraz eşitməmişik. Yəni bu demək olar ki, Rusiya buna heç bir reaksiya vermir. Əslində, əvvəlki vaxtlarda olsaydı, Rusiya buna hansısa bir reaksiya verərdi və öz narahatçılığını bildirərdi. Bu dəfə belə reaksiya yoxdur və biz bilirik ki, yəni son müddətdə yəni Rusiya ilə İran arasında hərbi əməkdaşlıq, strateji əməkdaşlıq gündən-günə güclənir. Həm bu hərbi texnologiyalar və digər məsələlər. Yəni yaxınlarda birgə hərbi təlimlərin keçirilməsi Çin, İran və Rusiya arasında və burada Amma hər halda Blinken zəngləri və Fransanın gəlməsi İranla bağlı deyil, elə deyilmi? Onlar daha çox Ermənistan və Azərbaycan arasında alovlanmasından narahatdırlar bu gərginliyin. Blinkenin zəngləri İlham Əliyevi hərbi əməliyyatlardan çəkinməsi ilə bağlıdır. Çəkindirməyə çağırışdır. Və bəzi məlumatlara görə Blinken faktiki olaraq, yəni bu təhlükələr barədə danışır. Eyni zamanda yəni bəzi məlumatlara görə Blinken Azərbaycanın yəni bu son zamanlar Avropaya ixrac edən qaz və neftin daxilində, yəni Rusiyaya məxsus olan qazın və neftin də ixracı ilə bağlı Amerikada məlumat olduğunu bildirdi və bu gələcəkdə ciddi sanksiyalarla nəticələnə bilər. Və yəni Azərbaycan hərbi əməliyyatlar başladığı halda bu məsələlər daha ciddi deməli fazaya keçə bilər. Yəni bu elə bil ki, bu əlavə bir xəbərdarlıq kimi İlham Əliyevə bildirilmişdir. Yəni burada İlham Əliyev bu günləri çox gərgin bir vəziyyət yaradır. Yəni burada biz hamının öz hansısa bir hissəsi var. Ancaq ki, bu gərginliyin yaradılmasında ilk növbədə İlham Əliyev günahkardır. Elə onun imzaladığı, 9-dan ona imzaladığı bəyannamə elə bu indiki vəziyyət üçün şərait yaradıbdır. Rusiya artıq açıq şəkildə yəni Qarabağ münaqişəsini Kosova ilə, Donbasla müqayisə edir. Bu da çox təhlükəli bir ləyişdir. Heç vaxt belə bəyanatlar olmamışdı və Lavrovun Mirzayanla birgə mətbuat konferansında bu elə-belə deyil idi. Yəni, Kosovanı hər zaman bizim üçün ən böyük təhlükə Qarabağ münaqişəsini Kosova ilə müqayisə etməkdir və bunu da artıq Lavrov dilə gətirdi. Bu elə-belə deyil. Və burada Rusiyanın məkirli planları ilə bağlıdır və mən sizin söhbətinizin bir hissəsini əhatə etdim Fəhmin bəy ilə. Fəhmin bəy deyir ki, yəni bu araşdırma, yəni siz də yəni Mariya Zaxarova bildirdi ki, araşdırma olacaqdır bu atışma ilə bağlı. Amma indiyənə ki, bax son bəlkə də 6 ayda, 1 ildə bütün atışmaların nəticəsini Rusiya təhlil edir və hər zamanda təqsirkar tərəf kimi Azərbaycanı göstərir. Bir dəfə də olsun Rusiya bəyan etməyibdir ki, hansısa
atəşkəsin pozulmasında ya hansısa istiqamətdə atəş açmasında Ermənistanın günahkar olduğunu mən yadımda deyil ki, belə bir bəyanat olsun. Hər zaman sonunda bildirilir ki, Azərbaycan tərəfindən atəş açılıbdır ya təxribat olunubdur. Və burada yəni mənə elə gəlir ki, vəziyyət yəni Rusiyada, Rusiya ilə də hansısa problemlər var. Və bu yenə deyirəm bu Donbasla faktiki olaraq Qarabağın Donbaslaşması baş verir. Biz həmişə demişdik ki, Rusiya üçün Qarabağı, yəni Cənubi Osetiyadır, Qarabağdır, Transnistriyadır. Bunlar üçün eyni gözlə baxılır. Bu Donbasdır, Rusiyanın Donbasıdır. Yəni bunlar Qarabağda da, Cənubi Qafqazda da özlərinin bir balaca bir Donbasını yaradırlar. Və burada məsuliyyət İlham Əliyevin üzərindədir. İndi İlham Əliyev başa düşür, yəni yenidən hərbi əməliyyatlar başlasa və ciddi toqquşmalar başlasa, o çox gözəl anlayır ki, bütün sanksiyalar ki, indiyənə kimi elan edilibdir, bunlar hamısı işlək vəziyyətə gətiriləcəkdir. Və burada amma ki, İlham Əliyev özünü elə vəziyyətə salıbdır ki, elə küncə sıxıbdır ki, hərbi əməliyyatlardan başqa onun ayrı çıxış yolu qalmayıbdır. Eyni zamanda bu başa düşür ki, Türkiyədəki seçkilərdən sonra o müttəfiqsiz qala bilər. Yəni bugünləri yeganə ümidi Erdoğandır və Türkiyədə də seçkilər yəni 2 aydan sonra faktiki olaraq Türkiyədə tamamilə yeni bir vəziyyət yarana bilər və yəni bugünləri indiki Türkiyə Tələsir. müxalifətlə Bəli. bəli, bu çox tələsir. Eyni zamanda bilirsiniz, burada ola bilsin ki hər dəfə seçkilər qabağı bütün diktatoralar bilirsiniz müharibəyə əl atır ki bu çıxış yolu kimi. Mən hesab edirəm ki hansısa gerginliğin yaradılması Cənubi Qafqazda Türkiye'deki seçkilere de hesap olabilir. Burada Erdoğan'ın vəziyyəti ülke daxilinde kifayet kadar gergindi. Yani bütün sorgular muhalefeti galip gelmesini gösterir ve böyle bir halda yani diğer planlar var idi. Olabilsin ki Türkiye'nin farklı bir istikamette belə bir küçük bir müharibə belə bir planlar var idisə depremden sonra yani bunun yani buna imkan olmadı və bugünləri də bu ora patriotizmi alovlandırmaq üçün bölgədə bir küçük bir müharibəyə ehtiyac var və ola bilsin ki burada kölgədə olan tərəflər arasında Erdoğan da ola bilər və Türkiyə seçkiləri də ola bilər. Mən bu ehtimalı da kifayət qədər əsaslı və kifayət qədər ciddi dəyərləndirirəm. Amma digər tərəfdən, yəni antiterror əməliyyatı doğrudan da bizə bir separatizm təhlükəsini aradan qaldırmaq imkanı verərdi. Yəni Beynəlxalq sənədlər, bütün indiyənə ki, baxız göz dalğa, bir dalğa yaranıbdır. Mən bugünləri yani Telegram kanallarda məlumat yayıldı ki, Qaqa Beynəlxalq Məhkəmənin Azərbaycanın Beynəlxalq Məhkəmənin qərarlarını icra etməməsinə görə edilməməsi ilə bağlı Azərbaycan Niderlanddakı səfiri Niderland Xarici İşlər Nazirliyinə çağırılmışdı və ona bununla bağlı etiraz bildirilmiş. Yani biz görürük burada Qaqa Tribunalının qərarı, Avropa Parlamentinin qətnaməsi və Dövlət Departamentinin hesabatı, Fransa Senatının qəbul etdiyi sənədləri bunu göstərir ki, indiki halda burada bir ciddi antiterror əməliyyatı, bir Rusiya qüvvələri də orada var. Yani biz Rusiya qüvvələri, yani burada bilirsiniz, biz elə başımızı elə bir bəlaya soxa bilərik ki, bu bəladan biz çıxmağımız çox çətin məsələyə çevrilə bilər. Yani burada İrandan təhdid var. Rusiya bugünləri bu kifayət qədər
Düzdür, Ermənistanda Paşinyandan xoşu gəlməyə bilər. Ancaq Ermənistanla müttəfiqlikdən Rusiya imtina edən deyil. Hə, Paşinyanla narazı ola bilər. Onun yerinə indi Vardanyanı mı kimisə gətirmək arzular ola bilər. Ancaq Ermənistanı Rusiya özü üçün bu günlərdə əsas müttəfiq və strateji müttəfiq kimi qəbul edir və Lavrov da mətbuat konfransında Ermənistanla münasibətləri bizlə münasibətlərdən demək olar ki, bir pillə daha yüksək səviyyə qoymuşdu. Və bir də Avropa Birliyinin deməli bu missiyasının olması, yəni bir çox faktorlar var ki, bizim müharibə ya hərbi əməliyyat başlanması, yəni bu Rusiyanın hərbi əməliyyatlar başlanması kimi dəyərləndiriləcəkdir və bura bizə qarşı ciddi sanksiyalar gələ bilər və digər qərarlar. Mən isə bilirəm ki, bu sülh sazişi ilə nəticələnən yəni bir şey olmalıdır. Sülh sazişində Qarabağda bütün silahlı qüvvələrin tək silah edilməsi nəzərdə tutulmalıdır. Mən isə bilirəm ki, bu məsələləri diplomatik yolla və Ermənistanla danışıqlar yolu ilə həll etmə imkanları var. Qərbin iştirakı ilə, Amerika Birləşmiş Ştatları, Avropanın iştirakı ilə bunun üçün kifayət qədər imkanlar var və indiki belə bir halda regiona əlavə gərginlik gətirmək mən isə bilirəm ki, bu səhv bir yoldur və mən istəməzdim ki, yenə də Azərbaycan analarının göz yaşında olsunlar və biz yenidən şəhidlərdirik. Son zamanlar bu elə xüsusilə qərbin bu missiyası yerləşdiriləndən sonra faktiki olaraq biz şəhid və şəhidlər demək olar ki, olur, insidentlər olur, ancaq ki, belə bir gündəlik məsələyə bu çevrilmirdi və mən istəməz idim ki, bu yenidən bir gündəmə çevrilsin. Mən belə sualım da sizə bununla bağlı olacaqdı. Yəni, biz Ermənistanda silahlı qüvvələr məsələsini Azərbaycan dilə gətirməyib. 2 il yarımdır bu məsələ belə deyək, gündəmdə deyil. Əliyev Paşinyanla görüşür, orada bunu dilə gətirmədi Münxin Təhlükəsizlik Konfransında. Bundan əvvəlki hansı təşkilatlara getdi, çıxışlar etdi. O, əksinə deyirdi ki, münaqişə həll olunub. Azərbaycan ərazi bütövlüyünü bərpa edib, biz bilirik ki, bu yalandır. Amma bu həftə ilk dəfə olaraq o bunu dilə gətirdi, özü Blinkinlə danışığında. Yəni, sizcə, bir keçmiş diplomat olaraq, siz bu ehtimalı real hesab edirsinizmi ki, deyir o elçi bəyin bir sözü vardı, nə yatdıq ki, nə də yuxu görək. Yəni, cəmisi 2 gündür Azərbaycan dövlət başçısı dilinə gətirir bu sözü, deyir ki, doğrudan da Qarabağda 10 min silahlı, qeyri-qanuni silahlı birləşmə var. O bunu əvvəl demirdi, çünki Rusiyadan qorxur, çünki bilir ki, onun arxasında Rusiya dayanır. Və amma əgər doğrudan da bunu 2 il yarım ərzində desəydi, yaxud bundan sonra 2 il yarım ərzində desə, yaxud ümumiyyətlə bunu diplomatiyamızın əsas mövzusuna çevirsə ki, bəli, biz Rusiyadan qorxmuruq və deyirik ki, onu Rus silahlandırıb, Rus gətirib və orada belə bir qeyri-qanuni birləşmə var və biz onu sıradan çıxarmalıyıq. Sizcə Avropanın vəd etdiyi belə bir sülh prosesi çərçivəsində bunu həll etmək olarmı? Yəni, bax, ayırmaq hər şeyi, bax, o videolarla, görüntülərlə, sübut dəlillərlə, bizdə informasiya var ki, bugün də aparır Rusiya bunu və biz Rusiyanın oranı silahlandırması dayandırmalıyıq. Hər şey adı ilə. Əgər ermənidirsə, əgər Ermənistandandırsa, Ermənistan bunu dayandırmalıdır. Əgər Rusiyadırsa, Rusiya bunu dayandırmalıdır. Amma bizim ərazimizdə bu baş verməməlidir. Yəni, sizcə hazırki durumda qərbin vəd etdiyi sülh prosesində bu həllini tapa biləcək bir mövzudur, məsələdirmi? Yoxsa ki, çıxış yolu doğrudan da hərbi yolun antiterror əməliyyatıdır? Sevinç xan, mən isə bilirəm ki, diplomatik, hər zaman diplomatik diplomatiyanın istifadəsi daha düzgün olur və burada biz şəhid vermirik və normal yolla məsələləri həll etmək mümkündür. Xüsusilə də bu günləri mən isə bilirəm, bunun üçün əsaslar var, imkanlar var və
Və burada biz buna ABŞ, tamam. Fransa, Mən Avropa sizce düşünürəm. bunu dəstəkləyər? Avropa bunu dəstəkləyər? Əminəm ki, Dəstəkləyər. Avropadan daha çox Amerika Birləşmiş Ştatları indiki vəziyyətdə əlavə gərginliyin yaranmasında maraqlı deyil. Və mən əminəm ki, Blinkendən söhbətdə də Amerika bu sahədə öz dəstəyini verməyə hazır Amma olduğunu erməni bildirir. deyə bilər ki, bu mənim müdafiə ordumdur. Bu qeyri-qanuni birləşmə Burada deyil. Amma bu biliriz. heç yerdə yazılmır bax onun müdafiə ordusu olmalıdır. İlham Neden Əliyev mi? 10 min qoşun silahlı olduğu barədə deyəndə, bəlkə İlham Əliyev burada Rus silah məramlılarını nəzərdə tutub. Bax bu faktiki olaraq Dağlıq Qarabağda bu günləri ən böyük silahlı qüvvələr elə Rusiyanın kontingentidir və bu kontingent də İlham Əliyevin imzası ilə gətirilibdir Qarabağa. Ona görə burada mən düşünürəm ki, Sevinç xan, burada bütün bu hayküy, bütün bu gərginliyin yaradılmasının arxasında daxili vəziyyətdir. Burada mən düşünmürəm ki, real olaraq hansısa təhlükədən söhbət gedir. Real olaraq orada silahlı qüvvələrin bizə hücum etmək məsələsidir. Daxili problemlərdir. Bölgədə yaranan yani burada Türkiye'deki seçkilerde bir manalı olarak yani burada Türkiye'deki seçkiler çok önemlidir. Hem Türkiye'de seçkiler neticesinde değişiklik olsa İlham Əliyev yine deyim tam tek kalır. Ona göre ki müttefiki kalmayıbdır. Ne bugünler ben ise bilirim ki İran'la da münasibətlərin bu gərgin xəttə gətirilməsi bizim üçün lazımlı deyildi. Mən demirəm ki, İran bizə yaxındır, dostu yox, belə deyil. Ancaq boş yerdə biz İranı bir əməlli başlı çox ciddi bir düşmana çevirdik və düşünmək ki, İran belə asan bir hədəfdir ya İranla biz hesablaşmaya bilərik. Bu səhv yoldu. İran çox ciddi ordusu var. Onların dronları, texnikası kifayət qədər müasirdir və Sipah qüvvələri də çox ciddi bir təhlükə ola bilər bizim üçün. Ona görə mən hesab edirəm Rusiya ilə Rusiyada bilirsiniz artıq Putin deyil, Rusiyada artıq bir neçə güc mərkəzləri var. O artıq baxırız görür Strelkov Putin'e deyir ki, zamalçı deyir. Bu onu göstərir ki, Rusiyada artıq elə qüvvələr var ki, Strelkovun arxasında olan qüvvələr ona yaşıl ışıq verirlər ki, denən yine ki, Putin ağzını yum günah ve gic-gic danışma günah. Ve bu elə belə deyil. Yani Rusiyada Putin'in biz acizliyini Xi Jinping'in səfəri zamanı gördük. Putin zayıf, belə bir asılacaq vəziyyətdə olan bir hansısa bir üçüncü dövlətin prezidenti kimi görsək. Mən sizə deyim ki, Lukaşenkonun Çinə səfərdə Lukaşenko daha belə güclü görsənirdi, nəinki Putin'in belə aciz vəziyyətdə olmağı və ona görə burada bilirsiniz, bizdə Lavrov'un bu mətbuat konferansında üstü örtülü bir çox onun dedikleri bizim xeyrimizə deyil. Burada Rusiya var, burada faktiki olarak bölgede çok gergin bir vəziyet yaranır ve təəssüflər olsun ki bu gerginlik Qarabağda patlayabilir ve bu partlayış neticesinde təəssüflər olsun ki ben düşünmüyorum ki biz udan tərəf olacağız ve en yaxşı halda yani burada biz, ben hiç düşünmüyorum ne ola bilər ki biz yani ne eləyə bilərik. Rus oradadır ve saziş esasında Rus oradan çıkmak niyetinde değil. Orada kontingenti var. Lazım gelse Rusya o kontingenti güçlendirebilir. Maria Zakharova'nın demeyi ki biz araştırırız. Bu onu Rusya'da vaxt udur. Ve istediğini deyebilir. Deyebilir ki Əgər Azerbaycan'dan. biz sübut etmiş olsaq ki, doğrudan da Rus kontingenti, sülh məramlı adı altında ora girən Rus kontingenti əslində oraya silah daşıyır, orada qeyri-qanuni ordu yaradır, biz onun da sonunu yetirə bilərik. Elə deyilmi? Yəni sən əgər Bəs onu silah daşıyırsan, sən orada eləsinlər. necə qala bilərsən, sən də çıxmalısan. Heç
2 ildir Azərbaycan hakimiyyətindəyik ki, Rusiya silah daşıyır. Onu bir o bizim postumuzun yanından keçirlər də. Qarabağda elə orada bizim bu ekologlar da oradadır, bizim deməli punktlar da var. Bir də o texnika keçəndə o nə var ki onu yoxlamaq? Bizə kəşfiyyat məlumatı da olmalıdır. Bizim dronlar da orada var. Türkiyə kəşfiyyatı da əlavə məlumat verə bilər. Yəni bununla bağlı ya bir dənə o deyirlər ki o əlindən o cinayət etdiyi vaxtı tutmaq nə qədər çətin məsələdir. Axı biz görürük, yəni bilirsiniz bir tərəfdən belə deyilir. O bir tərəfdən baxırız görürüz Moskvaya artıq Aray Karuçinyan 3-cü, 4-cü dəfədir ki, bu Moskvaya gedir. Moskvada kimlərlə görüşür, hansı danışıqlar yeri gəlmişkən Vardanyan yenə peyda olub. Bilmem siz gördünüz mü? Ruben Vardanyan. 100 günlüklə bağlı. Biz sizə bir dəfələr bu yenə təxribat artırır. Bəli. Bəli. Vardanyan planı qüvvədədir. Yəni o bizimkilər bunu bir qələbə kimi təqdim etməyə çalışdılar. Moskva Vardanyan planından imtina etməyibdi. Vardanyanı müvəqqəti olaraq kölgəyə salıbdı. Amma bu kölgədə olaraq yenə də oyunçudur, oyundadır. Və yenə də istifadə olunur ondan. Bəli. Bəli. Bu gün 100 günlə bağlı, blokadanın 100 günlüyü ilə bağlı müsahibələr verir. Bəli. Eyni zamanda Vardanyan Rusiyanın xüsusi xidmət orqanları ilə bağlı adamdır. Elə bu Strykovun işlədiyi dairələrlə bağlıdır. Yəni bu adam Rusiyanın çirkli pulların yuyulması ilə və Rusiyada çirkli pulların yuyulması ilə məşğul olan qurum FSB-dir, QRU-dur. Və bu iki qurum öz pullarını Vardanyan vasitəsilə yuyublar. Və ona görə də bu günləri İlham Əliyev özünü çox dəhşətli səviyyədə küncə sıxıbdır. Eyni zamanda ölkə daxilində problemlər axı öz həllini tapmır. Biz görürük gərginlik artmaqdadır. İnsanların narahatçılığı, narazılığı gündən günə artır. Və artıq ona görə burada biz hər tərəfdən çox pis vəziyyətə düşmürük. Hərbi əməliyyatın həyata keçirilməsi bizi çox pis vəziyyətə sala bilər. Mən burada istəməz idim ki, sabahları bizdə bu, yəni biz ciddi qüvvələrlə toqquşaq. Elə Rusiyadır, İrandır. Bu, mən əminəm ki, Sepahla Rusiya kəşfiyyatı iş birliyindədir, əl birliyindədir. Və bu günləri biz düşünə bilərik ki, bizim yanımızda kimsə olacaq, amma sonda biz tək qala bilərik. Tək qala bilərik və üzbəüz Sepahla, Rusiya qoşunları ilə və eyni zamanda qərbin sanksiyaları. Səfiq Səfir Diplomat Arif Bəy Şaparlı. Təşəkkür edirəm sizə Arif Bəy. Çox sağ olun. Həqiqətən də çox gərgin vəziyyətdir. Bilmirəm bu hiss olunur, yoxsa hiss olunmur. Yeri gəlmişkən mən ABŞ Dövlət Katibi Blinkenin həm Azərbaycan, həm Ermənistan rəhbərlərlə görüşündə açıqlamaya əsasən təkrar olunan eyni ifadəni, eyni sözləri yadınıza salmaq istəyirəm. Hərbi yol çıxış yolu deyildir. Mən bilmirəm Blinken bunu nəyə əsasən deyir. Hər halda yəqin ki, ABŞ və onun qüdrətli kəşfiyyatı mənim yaxud sizin bildiklərinizdən daha az bilmir. Hərbi yol çıxış yolu deyildir. Və bəli, biz də Qarabağın təmizlənməsini istəyirik, qeyri-qanuni birləşmələrin, orduların yığışdırılmasını, amma hansı yol doğrudan da bizi buna gətirib, bu məqsədə gətirib çıxaracaq? Əksinə Azərbaycan təxribat üçün istifadə oluna bilərmi? Bilmirəm, Rusiyanın üçün, yoxsa getmək istəməyən, yaxud istəyən qonşu ölkənin hakimiyyəti üçünmü? İstənilən halda dövlət maraqları birinci olmalıdır. Azərbaycan birinci olmalıdır bütün bu hesablamalarda. Və bilirsiniz, bugün bunu deyəcək adamların biz yerini də hiss edirik. Onların bir qismi bugün bu sözləri deyə bilmirlər. Çünki onlar İlham Əliyev tərəfindən həbsə atılıblar. Buna görə bu Novruz bayramı günlərində mən sizin yadınıza onları da salmaq istəyirəm. Başda bir sədri Əli Əliyev olmaqla. Doğrudan da vicdan məhbuslarımızın bugün yeri necə də görünür. Yalnız
onların həsrətini çəkən ailə üzvləri tərəfindən yox, həm də müdrik sözü müsahibələri ilə qaranlıqlara işıq salan hakimiyyətə yol göstərən sözlərinə. Bu fikirlərlə sizdən ayrılmaq istəyirəm. Hələlik.